İntikamını almak vəzini, bunun qisasını almak vəzini bir namus çıkıp evrə yaltaqlanırsan prezidentə baş prokurora. Bu dəhşətli bir şeydir Valide hanım. Bunu belə, belə dözmü, bu şeye belə laqiyyat qalmaq olmaz ki. Millət belə olmamaldı, boşa düşünürsüz. Millət insan belə olmaq, kişi belə olmaz. E, belə kişi hara getməz də ay qadınlar. Bula kişi dey ki, bir kişi öz haqqını qorumaq qabasına yoxaxlamağa başlayır. Onu işkəndə verən ay kişilər. Ha bu kişi bu kişi ilə pat dala girməyə. Bunlar kişini bu, bu narvatlıq eləməyələr. Ay kişilər boşa düşünürsüz. Kişi ləyaqətini qoruna deyillər. Kişi ləyaqətini kişinin ruh çalmalıdı. Kişi Cinsiyyəti yox, o qədər cinsiyyətçi olan bir namusnaşı varca Azərbaycan da. Mən istəyirəm ki, bu məsələdə millət ayıq olsun. Başa düşün ki, bu iş sualçıda kişi nə edə bilər? Həqiqət etməli. Fikriniz çatır sizə?